dünya ölkələri üzrə orta illik çörək istehlakı deməli 90 kiloqram dünya ölkələridir. Bəli. Azərbaycanda 145 kiloqramdır. Təsəvvür edin. Ha, yəni bizi çörəklə doyuzdururlar. Bu yazıq millət yalnız çörəklə qidalanır. O çörək ki, o da 4-cü, 5-ci sinif malqara yemi üçün nəzərdə tutulan taxıldan alınan undan bişirilən çörəkdir. Vahid bəy, yəni, onu siz həmişə deyirsiniz. İzləyicilər üçün qoy bir daha aydın olunsun. Yəni insanlar bəziləri məlumatsızlıqdan başa düşə bilmir ki, siz deyirsiniz ki, o bizim yediyimiz Azərbaycanda çörəyin əksəriyyəti heyvan üçün nəzərdə tutulan taxıldan düzəldilir. Bu nə deməkdir? Bir izah verin, izləyicilərimiz üçün aydın olsun. Bilirsiniz. Çoxlarına inandırıcı da gəlmir bu, Vahid bəy. Deməli, belədir. Buğda siniflərə bölünür. Birinci, ikinci, üçüncü, dördüncü, beşinci sinif buğdalar. Bu buğdadan, deməli, əsasən insanlar qida üçün istifadə etdikləri üçüncü sinif buğdadır. Burada yapışqanlıq 23%-dən yüksəkdir. Bəli. 23%-dən yüksəkdir. Yəni, tərkibində zülal, digər, deyək ki, lazımı olan maddələr, insan orqanizmi üçün lazımı olan elementlər yüksək səviyyədədir. Ondan aşağı olan, deyək ki, hətta elə ölkələr var ki, orada deyək ki, 18-12% belə indi heyvan yemi üçün nəzərdə tutulur da. Yəni onlar əhaliyə həmin buğdadan yəni çörək bişirmək üçün istifadəyə imkan vermirlər. Gürcüstan hətta Saqaşvilinin vaxtında 4-cü, 5-ci sinif buğdanın ölkəyə idxalına qadağa qoyub. Bugün Azərbaycan Rusiyadan gətirir. Rusiyada 3-cü sinif buğda artıq demək olar ki, özlərinin tələbatı və az bir həcmdə xüsusən deyək ki, 3-cü sinif buğdanı idxal edən ölkələr üçün istehsal olunur. Yəni, Azərbaycan o siyahıda yoxdur. O ölkələr ki, Rusiyadan tələb eləyir ki, biz sizdən yalnız 3-cü sinif buğda alacaq. 4-cü, 5-ci sinif buğdanı biz almayacaq. Aydın. Yəni, söhbət çörək bişirmədə istifadə olunan deyək ki, undan gedir. Azərbaycan isə ucuz olduğu üçün və yaxın məsafədə olduğu üçün və bunların xüsusi əlaqələri olduğu üçün Azərbaycan gətirir və əhali nəyə görə çox yeyir və tutumu yoxdur. İndi siz xaricdə yaşayırsınız, orada nazik çörək dilimidir. Bəli. Biraz yeyən kimi sizi doydur. Bəli, bəli, tamam. Ancaq burada yedikcə doymur. Ona görə ki, dediyim kimi, orada yaxşıqanlıq aşağıdır. Onun komponentləri azdır. Bəli, bəli, zəifdir. Və yedikcə doymur. Şişir adam. Bəli. Ancaq onun faydası yoxdur. Bax, ona görə də Azərbaycanda il ərzində hər bir adam 145 kiloqram, bu ortalama götürülüb. Əlbəttə, o imkanlılar az yeyirlər çörəyi. Onlar xüsusi çörək yeyirlər. Az yeyirlər. Və əhalinin digər hissəsi hətta elə adamlar var ki, elə gündə 1 kiloqram çörək yeyir. Yəni, 1 kiloqramdan da çox. Yəni, vəziyyət bu sahədə olduqca acınacaqlıdır. Hakimiyyət bu istiqamətdə hər hansı bir addım ola bilsin atmağı da düşünmür və vəziyyət get-gedə pisləşir. Vahid bəy, bu çörəklə bağlı bir sualım yarandı, onu verim. O üçüncü sort buğdadan ki, bizdə çörək pişirib insanlara verirlər, heyvan yox, dördüncü, beşinci. Dördüncü, beşinci sort, üzr istəyirəm. O bizdə qanun yol verirmi bizdə? Yəni, qanunvericiliyi imkan verirmi ondan eləmək? Yoxsa onda əl altından edirlər. Əslində standart var. Aha. Standart var. Bizim bugün o ödəniş ki edirik, çörək alırıq. O güya, o mən dediyim standartlara uyğundur. Aha. Ancaq gəlin onu aparaq hər hansı bir laboratoriyaya, deyək ki, orada müəyyən etsin, bizə o tərkibinlə bağlı sənəd təqdim etsin. Onlar ona getməyəcəklər. Ona görə ki, o sahə monopoliyadır.